Tarif Şurası elektrik və qaz paylayıcı şəbəkələrə qoşulma xidmətləri üzrə qiymətlərin müəyyən edilməsi ilə bağlı qərar qəbul edib. Belə ki, elektrik şəbəkəsinə qoşulma üzrə ödəniş bir fazlı təchizat üzrə 10 kilovata dək olduqda hər kilovatı 40 manat, bu həddən yuxarı isə 60 manat təşkil edəcək. Eyni zamanda, 3 fazlı təchizat və aşağı gərginlik üzrə qoşulma üçün hər kilovatın qiyməti 293 manat, orta gərginlik üzrə isə 170 manat təşkil edəcək. Həmçinin ərazi planlaşdırılması sənədləri təsdiq edilmiş ərazilərdə şəbəkəyə qoşulma xidməti 271 manatdır. Sənədləri təsdiq edilməyən ərazilərdə tikinti obyektlərinin şəbəkəyə qoşulma xidməti isə 160 manat olacaq. Bəs qərarın əhəmiyyəti nədir və hansı dəyişikliklərə səbəb olacaq? Bu proses bir mənalı olaraq, deməli, az istifadə edən insanlar üçün daha sərfəlidir. Eyni zamanda da belə deyək, podratçıların, yəni bu işi həyata keçirən şirkətlərin yerlərdə insanları aldatmasının qarşısının alınmasına kömək etmiş olacaqdır. Yəni burada insanlar bilavasitə sifarişçilər buna biz deyə, sifarişçilər və podratçılar, yəni vətəndaşlar və bu işi icra edən subyektlər arasında olan münasibətlərin daha dəqiq tənzimlənməsinə imkan verəcəkdir. İqtisadçı əlavə edib ki, su istifadə edilməyəcəyi halda yenilik istifadəçilər üçün əlverişlidir. Bu baxımdan adiyyəti qurumlar proseslərin daha şəffaf həyata keçirilməsi üçün mexanizmin tətbiqinə ciddi nəzarət etməlidir. Qeyd edək ki, Tarif Şurasının qərarı 2024-cü il iyunun 3-dən qüvvəyə minəcək.